Görkəmli xanəndə, xalq artisti Arif Babayev 30 illik həsrətdən sonra doğma Ağdam torpağına ayaq basıb. 83 yaşlı xalq artistinin ən böyük arzusunu Xəzər Televiziyasının birinci studiya verilişinin heyəti reallaşdırıb. Çəkiliş heyəti əvvəlcə sənətkarın ata yurdu olan Sarı Hacılı kəndinə baş çəkib. Xalq artisti doğma torpağını öpərək qovuşduğu günə şükür edib. Allah şəhidlərimizə rəhmət eləsin. Biz onların qarşısında baş əyməliyik. Qan töküb torpaqlarımızı geri aldılar. Allah ordumuza can sağlığı versin. Görkəmli xanəndə kənd qəbristanlığına gedərək valideynlərinin məzarını axtarsa da, məlum olub ki, qəbristanlıqda salamat qalmış bir məzar belə qalmayıb. O gətirdiyi qərənfilləri Qarabağda yatan və illərdir əzizlərini gözləyən bütün vəfat edənlərin adına qırılmış məzardaşlarının üzərinə düzüb. Arif Babayev həmçinin Ağdamda xidmət edən hərbiçilərimizlə görüşüb. Ağdamın Cümə məscidini ziyarət edib, canını vətən yolunda qurban verməyə hazır olan hərbçilərimiz üçün dualar edib. Xatırladaq ki, 20-ci əsrin ikinci yarısında Qarabağ Xanəndəlik Məktəbinin görkəmli nümayəndələrindən olan Arif Babayev 1938-ci ildə Ağdam şəhəri yaxınlığındakı Sarı Hacılı kəndində anadan olub. Onun yaradıcılığında Şur Seygah muğam dəstgahları, Arazbarı, Qarabağ şikəstəsi zərbi muğamları xüsusi yer tutur. Xalq artisti şöhrət, şərəf və istiqlal ordenlərinə layiq görülüb.